Birinci vitse prezident Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva sosial şəbəkə hesablarında valideyn himayəsindən məhrum olmuş və xüsusi qayğıya ehtiyacı olan uşaqlarla birgə videosunu paylaşıb. Biz də ATV Xəbər kollektivi adından birinci vitse prezident Mehriban xanım Əliyevanı doğum günü münasibəti ilə təbrik edirik. Uzun ömür, can sağlığı, uğurlu fəaliyyətində daha çox müvəffəqiyyətlər arzulayırıq.